Salam hörmətli tamaşaçılar. Kanal 13 İnternet Televiziyasının efirində gizli məqamlar verişinin növbəti buraxılış efirdədir. Bugün sizinlə Azərbaycanda gənclərin sosiallaşması prosesini müzakirə eləyəcəyik. Studiyamızın qonağını sizə təqdim etmək istərdim. Studiyamızın qonağı, deməli, Vətəndaş Əmrəliyi Partiyasının Gənclər Təşkilatının sədri Amal Atadır. Xoş gəlmişsiniz Amal bəy. Xoş gördük. Təşəkkür edirəm dəvətimizi qəbul etdiyinizə görə. Təşəkkür edirəm. Çox sağ olun. Ümumiyyətlə, sosiallaşma prosesi, yəni bir sosiallaşmanı bir proses olaraq necə dəyərləndirirsiniz, necə görürsünüz prosesi? Ümumiyyətlə, belə deyək də, sosiallaşma vətəndaş cəmiyyətində insanların roludur, yəni insanın cəmiyyətə adaptasiyası prosesi sayılır. Bu, qısa olaraq psixologlar və sosiologlar buna belə tərif verirlər. Ancaq ümumi olaraq götürsək, yəni cəmiyyət insanların dünyasıdır və insan bu cəmiyyətdə doğulur, burada yaşayır və burada inkişaf edir. Və bu inkişaf prosesi də insanın cəmiyyətə adaptasiyası həmin burada artıq insanın bu cəmiyyətə müəyyən bir xeyir vermək istəyi və orada iştirakı həmin sosiallaşma prosesini əhatə edir. Sosiallaşma dedikdə ümumiyyətlə bu sosiallaşmanın müəyyən aspektlərdən yanaşmaq olar və bu əsasən belə deyək, insanın doğuşdan ta qocalana qədər olan prosesi əhatə eləyir və burada əsas aspektləri insanın ailə daxilində tərbiyəsi, həmçinin insanın bundan sonraki prosesdə tədris müəssisələrində dostlar, tanışlar, yəni aldığı təhsil, biliklər, məktəb, daha sonra ali təhsil və əgər bundan sonraki proses olarsa və belə. Və bundan sonra isə, məsələn, ondan başqa insanın dostlarının, tanışlarının ətrafında və kütləvi informasiya vasitələrinin təsiri ilə formalaşır. Bu elə prosesdir ki, burada insan ilk öncə bu uşaqlıqdan başladığı üçün burada ailənin rolu çox böyükdür. Və burada insan ilk olaraq 2-5 yaşları arasında öz mənini dərk etmə və öz mənini başa düşmə mərhələsi sayılır və bundan sonra artıq burada ailənin təsiri baş verir və bundan sonra artıq insan yavaş-yavaş cəmiyyətə atılır burada. Məsələn, psixoloqlar arasında da müəyyən mövzuda fikir ayrılıqları olur ki, əsasən insan, uşağın öz həmyaşıdları ilə oynaması, yəni ətrafa daha çox qoşulması sosiallaşma obyekti sayılırmı ya sayılmırmı? Burada bəzilər deyir ki, bu təkcə uşaqların həmyaşıdları ilə oynaması təkcə sosiallaşmanın obyekti və ya subyekti deyil. Burada onun özünü dərk etməsi, öz mənini tapması və ona uyğun hərəkət etməsi gərəkdir. Və burada insanın daha sonra sosiallaşması dedikdə həmçinin insanın doğulduğu yerdə mədəniyyətini dərk etməsi, sosial davranışları və normativləri öyrənməsi və bunlardan necə istifadə etməsindən bəhs edir. Burada misal olaraq deyə bilərik ki, məsələn, insan sosiallaşma prosesində bu davranışları sadəcə olaraq öyrənirsə, öz cəmiyyətində olan davranışları və həmçinin burada olan qeyri-mədəniyyətli normativləri və bunu dəyərləri mənimsəyir və burada insan sosiallaşmanın obyekti kimi fəaliyyət göstərir. Ancaq burada insan sosiallaşmanın subyekti kimi də fəaliyyət göstərə bilir. Subyekti kimi isə insan artıq həmin mədəniyyətə və həmin cəmiyyətə öz töhfəsini verdikdə və artıq cəmiyyətdə fəal iştirak etdikdə artıq insan sosial bir varlığa çevrilir və burada artıq insan cəmiyyətə xeyir verdiyi üçün öz belə deyək, ortamına müəyyən dəstək verdiyi üçün və özünü inkişaf elətdirdiyi üçün burada artıq həm də məlumat ötürmüş olur və burada insan sosiallaşmanın subyekti olur. Amal bəy, elə burada bir maraqlı bir şey, yəni ictimai elmlərin əksəriyyətinin predmetində əslində insan həm obyekt kimi, həm də subyekt kimi rolunda çıxışır. Yəni həm o prosesdə iştirakçı olur, həm də eyni zamanda o prosesin formalaşmasında, inkişafında müəyyən istiqamətləndirici rol oynayır. Təbii ki, bu prosesdə Azərbaycanda sizcə, belə deyim də, ümumiyyətlə, bugün gənclər, daha doğrusu, siz təbii gənclərdən danışırsınız. Gənclərimiz bizim o sosiallaşmada subyekt kimi iştirak eləyə bilirlərmi və yaxud başqa insanlara, belə deyim də, biraz, belə deyim də, yeni formalaşan nəsilə, eyni zamanda yeni elmlər, təhsil və bilik, mədəni səviyyə əldə edən insanlara təsir eləyə bilirlərmi? Yəni, subyekt rolunda çıxış eləyə bilirlərmi? Belə deyək də, burada bunun sosiallaşmaya təsir edən amillərdən dolayı burada Azərbaycan cəmiyyətində gənclərin sosiallaşmada əsasən ümumi olaraq götürsək, həmin o təsirlərə əsasən daha çox obyekt kimi çıxış edirlər. Ancaq subyekt kimi də son dönəmlər, əsasən də müstəqil dövrdən sonra və son illərə doğru bir qədər insanların, yəni gənclərin sosiallaşması getdikcə görürük ki, artır. Amma bu çox zəif sürətlə baş verir. Bunun da yenə də subyektiv, obyektiv səbəbləri var. Bu barədə də danışarıq. Burada ümumiyyətlə, insan sosiallaşarkən
artıq bioloji varlıqdan sosial varlığa, ictimai və sosial varlığa çevrilir. Və bizim gəncliyin burada tək gəncliyin üzərinə atmaq olmaz bu problemi. Burada onu sosiallaşmanı əhatə edən məsələlər var ki, onun sferaları var ki, burada bayaq qeyd etdiyim kimi ailə məsələsi, ailədə düzgün tərbiyə olunurmu uşaqlar, cəmiyyətə bir insan kimi, şəxsiyyət kimi yetişdirilirmi, tədris məsələləri, insanların... Anal bəy, üzr istəyirəm. Deməli, çox xahiş edirəm buna bu haqda məlumat. Siz necə görürsünüz, sosiallaşmaya birbaşa dövlətin apardığı islahatlar, eyni zamanda dövlətdə qəbul olunan qanunlar, yönəlik gənclərə yönəlik və s. digər qruplara yönəlik. Bunlar rol oynayırmı sosiallaşma prosesində? Yoxsa birbaşa bu, necə deyim, hansısa ictimai prosesdir və burada heç bir, belə deyim də, islahatların və yaxud qanunların rolu yoxdur? Yox, təbii ki, burada sosiallaşmanın ən böyük sferalarından biri də dövlət dəstəyidir. Yəni, dövlətin gənclərə dəstəyinin gənclərin sosiallaşmasında çox böyük rolu var. Yəni, burada dövlət çox böyük əhəmiyyət kəsb edir və burada... Bildiyiniz kimi 2015-2025 məsələn sonuncu olaraq prezidentin qərarıyla bəyanatı var ki, gənclərin strategiyası. Məsələn, burada bir çox şeyləri özündə əhatə edir. Amma biz bunu praktikada görəcəyikmi? Məsələn, həmin mən strategiyanı oxuyarkən gördüm ki, burada çox ətraflı yazılıb. Demək olar ki, gənclər sferasının hər nöqtəsindən olan gənclərə dəstəkdən, gənc ailələr, gənclər, fəallar və yaxud bunlara dəstəkdən söhbət gedir. Ancaq bu praktikada özünü doğrulacaqmı? Məsələ burada bundan ibarətdir və bundan o tərəfə, belə deyək, Azərbaycanda 2,7 milyon gənc var, əhali var. Yəni bu 14 yaş və 29 yaş arasında əhalidir və bunun 52% Bakıda və 48% bölgələrdə, kəndlərdə yaşayır. Həmçinin 49% də qadınlar təmsil olunur. Və bununla yanaşı, Azərbaycanda 37 dövlət müəssisəsi var, dövlət universiteti var, 15 özəl universitet var. Və burada birbaşa bu dövlət universitetlərdə dövlət tərəfindən maliyyələşir və dövlətin qurduğu strategiya əsasında fəaliyyət göstərir. Və burada dövlətin qərar qəbul etdiyi, məsələn 2007-2015-ci illərdə xaricdə təhsillə bağlı dövlətin bir proqramı var idi və bu proqramda 3000-dən artıq gənc xaricdə təhsil aldı. Ancaq biz onun nəticələrini real olaraq görürükmü? Yəni, həmin gənclər 3000-dən çox gəncin Azərbaycan vətəndaş cəmiyyətinə, gənclərin inkişafına doğru, vətəndaş cəmiyyətinin inkişafına doğru nə qədər gələndən sonra və yaxud orada nə qədər köməklər olub? Və bundan başqa, yəni dövlətin apardığı müəyyən islahatlar deyək... Nə ilə bağlıdır sizcə bu? Yəni ki, gənclər niyə xaricdə təhsil olsa ölkəyə qayıtmaq istəmirlər və yaxud ölkədə fəaliyyət göstərmək istəyir və yaxud gənclərin həmin o dediyiniz proseslərə, ictimai proseslərdə, sosiallaşma prosesində aktivliyində iştirak eləmək istəmirlər? Nə ilə bağlıdır sizcə bunun səbəbi? Belə deyək, bunun yenə də bağları istənilən halda yenə də buradakı ölkədəki vəziyyətə dayanır, ölkə dövlət strukturlarının apardığı siyasətə dayanır və gənclər oradakı gedib belə deyək, mühiti gördükdən sonra, oradakı fəallığı, ictimai aktivliyi və yaxud digər şeyləri gördükdən sonra artıq ölkəyə qayıtmaq həvəsi onlarda olmur. Çünki o insanlar ölkəyə qayıdarkən həmin orada fəaliyyət göstərdikləri kimi ölkə daxilində fəaliyyət göstərə bilmirlər. Bunun da yenə də, məsələn, ən belə deyək, primitiv məsələləri son dönəmlər olan, məsələn, qeyri-hökumət təşkilatlarından bağlı vəziyyəti misal göstərə bilərik. Məsələn, 2000-ci illərin artıq ortalarına doğru əvvələndə bu hardasa 2012-2013-ə qədər QHT-lər müəyyən qədər Azərbaycanda qismən daha rahat fəaliyyət göstərdi və xaricdən qrantlar var idi və gənclər burada fəal iştirak edə bilirdilər. Məsələn, bir çox beynəlxalq layihələr keçilirdi, beynəlxalq təşkilatlar dəstək verdi və bu birbaşa gənclərin aktivləşməsinə, gənclərin ictimai həyatda, vətəndaş cəmiyyətində rol almasına və aktiv olmasına, bəli, sosiallaşmasına birbaşa təsir edən amil idi. Ancaq daha sonra hökumət tərəfindən bu kimi QHT-lərlə bağlı müəyyən şeylər sıxışdırıldıqdan sonra artıq xarici donorların, xarici təşkilatların burada imkanları qısıtlandıqdan sonra artıq gənclər də bir növ sosiallaşmaya bu birbaşa olaraq mənfi təsir göstərməyə başladı. Və bu bir növ pesimizmə gətirib çıxartdı ölkə daxilində. Məsələn, misal olaraq deyim, biz son dönəmlərdə bir neçə dəfə Gürcüstana gənclərin 4-cü forumu vardı, Cənubi Qafqazla bağlı. Məsələn, orada hər ölkə əslində, ilkin mərhələləri, yəni təlimləri öz ölkəsində keçir və sonuncu böyük forum isə, məsələn, Gürcüstan parlamentində həyata keçirilmişdi. Burada bütün ölkələr, məsələn, öz ölkəsində keçmişdi, ancaq biz təəssüflər olsun ki, Gürcüstanda keçməli olduq bunu. Çünki bu, bəli, ölkəyə təəssüflər olsun ki, məsələn, həmin qrant keçmir. Və bu şəraitdə biz məcbur oluruq ki, qonşu ölkələrdə, daha yaxın ölkələrdə gedib ölkəmizdə keçəcəyimiz təlimləri gedib başqa yerlərdə keçək. Və bu da bir növ artıq gənclərin sosiallaşmasına mənfi təsir göstərir. Ona görə dedim ki, məsələn, insanların, hökumətin bundan sonraki gənclərin strategiyasından bağlı qərar qəbul etdiyinin, qərarın bundan sonra da praktikada nə dərəcədə kömək olacaq?
nə dərəcədə bu insanların sosiallaşmasına, gənclərin sosiallaşmasına gətirib çıxaracaq? Bax, siz dediyiniz, bayaq o dediniz ki, yəni prezident sərəncamı var, yəni o 10 ildə deməli gənclər strategiyası ilə bağlı. Eyni zamanda bu tərəfdən də bildirirsiniz ki, yəni təbii ki, ictimai təşkilatlara yönəlik müəyyən, belə deyim də, qanun dəyişiklikləri, qanunla olan müəyyən sıxıntılar bu prosesin qarşısını alır. Uyğunlaşdırma aparmısınızmı? Hansı amillər varmı ki, yəni o strategiyanın həyata keçirilməsində məhz mane olacaq bu dediyiniz amillər? Belə deyək də, yenə də orada məsələn yazılan müəyyən şeylərə baxdıqda əslində kağız üzərində hər şey çox yaxşı görünür. Ancaq burada real olaraq bundan öncəki proqramlarda da bunun çox böyük xeyri olmadığı üçün, çox böyük praktikada işləmədiyi üçün biz belə deyə bilərik ki, bu yenə də aşağı-yuxarı praktikada çox yaxşı özünü göstərməyəcək. Yenə də müəyyən bürokratik əngəllər ola bilər, yenə də müəyyən bir kəsimə əsasən odaqlanmış bir şeylər ola bilər, müəyyən bir gənclər sektoruna uyğunlaşmış bir şeylər ola bilər. Yəni, ümumi olaraq Azərbaycan gəncliyində yenə də bu proqramın da çox böyük müsbət təsirləri olacağını düşünmürəm. Yenə də dediyim kimi müəyyən bürokratik əngəllər olacaq, müəyyən qısıtlamalar olacaq, müəyyən qanun əngəlləri qoyulacaq və yenə də tam hüquqlu istifadə edə bilməyəcəyik biz bu proqramdan. Amal bəy, bir neçə deyəsən şəbəkənin belə deyim də əsas aparıcı adamlarından birisiniz. Belə başa düşüm, eyni zamanda hansı bir siyasi partiyanın da gənclər təşkilatını sədrisiniz və eyni zamanda başqa şəbəkələrdə. Ümumiyyətlə bu durumda qeyd edirsiniz ki, vəziyyət kifayət qədər yaxşı deyil və heç də belə deyim də optimist əhval-ruhiyyədə də deyilsiniz dediklərinizə görə. Nə fikirləşirsiniz və nə kimi fəaliyyətlər göstərirsiniz ümumiyyətlə və gələcək üçün nələr fikirləriniz var? Belə deyək, ümumiyyətlə demək istəyirəm ki, belə məsələlərdə nə qədər bizim imkanlarımız qısıtlansa da biz həvəsdən düşməməliyik bu kimi vəziyyət. Çünki bizim məqsədimiz Azərbaycan gəncliyinə, Azərbaycan insanına xeyir verməkdir və gəncliyin bir formalaşmasına kömək etməkdir və sosiallaşmasına kömək etməkdir. Və belə hallarda biz nə qədər resurslarımız az olsa da çalışırıq ki, ortaya nələrsə qoyaq. Məsələn, biz siz qeyd etdiniz ki, mən həmçinin mil şəbəkəsi qurucularından biriyəm və Mil Simpozium meneceri kimi çalışıram hal-hazırda orada könüllü əsasda. Və biz bunu bu təşkilatı könüllü əsaslarda qurmuşuq və könüllü əsasda fəaliyyət göstəririk və bütün tədbirlərimiz, bütün layihələrimizdə yəni demək olar ki, yəni hansının müəyyən bir maddi xərclər çıxacaqsa bu bizlərdən çıxır. Qalan şeylər isə məsələn xüsusi bizim ofisimiz yoxdur, çünki müəyyən yerlərdən qrant almırıq, rəsmi dövlət qeydiyyatından keçmiş təşkilat deyilik. Ancaq buna baxmayaraq biz əməkdaşlıqlar şəklində müəyyən təşkilatlarla, müəyyən ölkədə olan QHT-lərlə və müəyyən başqa təşkilatlarla əməkdaşlıq şəklində layihələrimizi müəyyən yerlərdə həyata keçiririk, müəyyən auditoriyaya çıxmağa çalışırıq. Və bizim də burada əsas hədəf kütləmiz tələbələrdir və ümumiyyətlə gənclərdir. Burada biz bir çox, məsələn, vətəndaş cəmiyyətindən bağlı layihələr eləmişik. Artıq Mil Sosium adı altında biz 5 buraxılış vermişik və hərəsində 20-25-30 nəfərə yaxın gənclər burada iştirak edib və burada sırf vətəndaş cəmiyyətinin incəliklərini, əsas hissələrini biz onlara öyrədirdik. Vətəndaş cəmiyyəti nədir, buna təsir edən amillər nədən ibarətdir, sosiallaşma ümumiyyətlə necə olmalıdır, biosiyasiyyat, ideologiyalar, QHT-lər, QHT-lər ölkədə necə fəaliyyət göstərir, necə göstərməlidir, bu kimi məsələlər, yəni dərslər keçirilir, təlimlər verilir və bundan başqa məsələ müəyyən sosial problemlərimiz var ki, gənclər arasında hələ də bu şeyləri biz aşa bilməmişik. Məsələn, gender məsələləridir, bunlarla bağlı layihələrimiz olub bizim gender məsələlərindən bağlı. Məsələn, son olaraq biz bundan əvvəlki simpozium etmişdik. Bu Azərbaycanlı vətəndaş kimi yetişə bilirmi? Azərbaycan gənci bir vətəndaş kimi yetişə bilirmi? Bunun məsələn ədəbiyyatın təsirinə yerdədir buna? Məsələn, insan ailənin təsirinə yerdədir, universitetlərin təsirinə yerdədir. Bunlardan bəhs edirəm və bu dəyərli maarifçimiz Əhməd Bəyğoğlunun Sərbəst İnsanlar Ölkəsində kitabının əsasında biz bunu eləmişdik və onu nəşr etdirdikdən sonra. Və bundan sonra da məsələn daha bir simpoziumumuz yenə olacaq ki, burada Azərbaycanlı öz övladını tərbiyə edə bilirmi? Yəni bir vətəndaş kimi, bir şəxsiyyət kimi cəmiyyətə verə bilirmi? Mövzu bu olacaq və burada da biz sosioloqların və psixoloq ekspertlərin köməyindən istifadə edərək bu problemi işıqlandırmağa çalışacağıq ki, müəyyən dərəcədə insanlarda müəyyən bir formalaşsın bu fikirlər. Yəni ailə, məsələn, bu yenə də sosiallaşmaya gəlib dayanır. Ailə necə tərbiyə verir övladına? Bundan sonraki prosesdə o özünü doğrulda bilirmi bir şəxsiyyət kimi, öz mənini tapa bilirmi? Yəni bu kimi məsələlər və bundan sonrakı proseslərdə uşağın inkişaf etməsindən bağlı. Və bundan başqa biz həmçinin
şəxsi inkişafla bağlı və yaxud digər məsələlərlə bağlı bir çox layihələr verir və bunların hamısı könüllü əsasda fəaliyyət göstərir. Yəni demək istədiyim odur ki, heç vaxt əslində həvəsdən düşmək lazım deyil. Biz müəyyən resurslarımız qıt olsa da, bizim nə qədər imkanlarımız sıx olsa da, az olsa da, biz yenə də həvəsdən düşməyərək, biz yenə də ölkəmiz üçün, vətəndaşlarımız üçün, bu gənclik üçün müəyyən bir işlər görməyə çalışmalıyıq. Yaxşı, belə deyim də, fəaliyyətinizin genişlənməsi üçün, biraz davamlı olmaq üçün, yəni dövlətə yönəlik, dövlət orqanlarının hansısa bir əlaqədə, münasibətdə, belə deyim, hansısa bir təkliflərdə bulunursunuz, bax bu kimi məsələn, qeyd edilər bilirsiniz ki, ayrı-ayrı vətəndaş cəmiyyətinin üstündə müəyyən mənada o vətəndaş cəmiyyətinin olan təsirləri aradan qaldırmaq üçün, qanunları yumuşatmaq üçün müəyyən addımlar atırlar. Bax sizdə nə kimi fəaliyyətlər var və yaxud nə kimi belə bir ümumiyyətlə təşəbbüsünüz olubmu? Yəni hansısa şəbəkələrlə birlikdə və yaxud ayrı? Biz ölkə daxilində olan müəyyən təşkilatlarla birlikdə işləmişik. Ancaq bundan başqa məsələn sonuncu layihəmiz Adana Universiteti ilə birlikdə əməkdaşlıq şəklində baş verəcəkdir. Bizdəki məsələn bir şəbəkəsi sırf qeyri-siyasi, ictimai, sosial məsələlərə yönəlib və burada biz maksimum dərəcədə çalışırıq ki, məsələn insan vətəndaş cəmiyyətinə xeyir verək və burada müəyyən təşkilatlarla təbii ki çalışmışıq, yerli təşkilatlarla və bundan sonraki proseslərdə də biz çalışırıq ki artıq rəsmi qeydiyyat üçün müraciət edəcək və rəsmi qeydiyyat alındıqdan sonra da daha çox yəni istər ölkədə olan fondlardan yararlanmağa çalışacağıq. Məsələn, Gənclər Fondundan bildiyiniz kimi orada maksimum dərəcədə yəni ancaq dövlət qeydiyyatı olmalıdır ki QHT-nin iştirak edə bilsin. Yəni. Və buna çalışacağıq və bundan başqa müəyyən böyük çaplı, böyük iri layihələrimizdə həmçinin biz müəyyən ölkə daxilində olan səfirliklərlə də danışmışıq və bundan başqa bundan sonrakı prosesdə də yəni planlarımız budur ki, daha çox məsələn hansı ki böyük layihələr eləyəcəyik, bunları müəyyən böyük strukturlarla bir yerdə yəni əməkdaşlıq çərçivəsində eləməyə çalışaq və onların da yardımını ala bilək ki, daha çox auditoriyaya çıxa bilək. Təşəkkür edirəm bir daha, amma bir məsələni istəyərdim biraz izahat verəsiz zəhmət olmasa. Ümumiyyətlə siz həm də yəni bir siyasi partiyanın gənclər təşkilatına təmsil olunursunuz və eyni zamanda bəlkə də o kontekstdən dediniz ki, qeyri-siyasi məsələlərə daha çox belə deyim də diqqət yetirmək istəyirik. Amma ümumiyyətlə mənim bildiyim qədər sosiallaşmada əsas məsələlərdən biri də siyasi aktivlik və siyasi fəaliyyətdir və siyasi müxtariyyətdir daha çox insanların. Türklər yaxşı deyirlər, siyasi özgürlük. Belə deyək də, yəni bugün Azərbaycan gənclərinin ümumiyyətlə siyasi fəaliyyəti və yaxud belə deyim də, siyasi partiyalarda necə istəyirsiniz buna yəni cavablandıra bilər. Siyasi partiyalarda gənclərin vəziyyəti, ümumiyyətlə aktivdirlərmi, gənclər necə özlərini göstərir? Təkcə sizin partiyadan söhbət gəlmir. Ümumiyyətlə gənclərin siyasi proseslərdə və siyasi partiyalarda yeri və rolu barədə necədir vəziyyət ölkədə? Ümumiyyətlə ilk öncə bu bayaqçı məsələ ilə bağlı demək istəyirəm ki, bizdə mən əvvəllər məsələn həmin bir şəbəkəsinin idarə heyəti üzvlüyündə təmsil olundum. Sadəcə olaraq daha sonra artıq siyasi partiya mənsubiyyəti aldığıma görə və orada idarəçilər təmsil olunduğuma görə oradan istifa verdim və müəyyən menecerliyi həyata keçirdim. Burada o təşkilat qurularkən də və fəaliyyətində də sırf qeyri-siyasi, yəni burada siyasəti belə deyək, siyasi təşkilat olmadığına görə, QHT olduğuna görə bu artıq qeyri-siyasi fəaliyyət göstərməlidir və ictimai fəaliyyət göstərməlidir. Mən bunu demək istəyirdim. Ümumi olaraq isə Azərbaycan gəncliyinin siyasətdəki rolu, yəni siyasətə siyasi aktivliyi barəsində onu deyə bilərəm ki, nə qədər ölkədə bu yöndə sıxıntılar, müəyyən resursların sıxışdırılması, müəyyən represiyalar olsa da, nə qədər zəifləsə də son illərdə, müəyyən bir durğunluq olsa da, yəni istər müstəqilliyin ilk illərindən sonra, istər 2000-ci illərdən sonra Azərbaycan gəncliyi siyasi proseslərdə aktiv iştirak edir. Düzdür, bu müəyyən qədər çox insana təəssüflər olsun ki, çox insan burada olmur. Yəni, Azərbaycan gəncliyinin çox az bir qismi siyasi proseslərə qoşulur və bunun da müəyyən subyektiv və obyektiv səbəbləri var. Bildiyiniz kimi, burada insanların artıq müəyyən qorxuları, müəyyən çəkinmələri, gənclərin istər təhsillə bağlı, istər ailə ilə bağlı, istər işlə bağlı, bu kimi faktorlar insanlara təsir eləyir ki, həmin insanlar artıq siyasətə bir növ qoşulmasına. Çünki təəssüflər olsun ki, bizim ölkəmizdə siyasət bir qədər təhlükəli iş kimi görünür və fəaliyyət, fəaliyyət kimi sayılır. Məsələn, Avropada bu belə deyil, yəni demək olar ki, böyük əksəriyyət siyasətlə məşğul olur, gənclər ən azı siyasi fəaliyyətlərdə, proseslərdə iştirak edir, vətəndaş mövqeyi qoymağa çalışır, müəyyən siyasi partiyada təmsil olunmasa belə. Amma bizdə təəssüflər olsun ki, bu bir qədər fərqli təzahür eləyir. Bizdə artıq insanlara siyasətdən danışanda qorxmağa başlayırlar. Bir müəyyən bir bizdə qəlibləşmiş, doqmalaşmış bir fikir var. Yəni başına aşağı sal, bir tikə çörəyini qazan. Yəni siyasətlə məşğul olma, başın ağrıyar kimi.
Bu kimi məsələlər, bu kimi faktorlar insanlara təəssüflər olsun ki, gənclərə bir qədər qorxudur və gənclər siyasi proseslərə çox qoşulmağa həvəs göstərmirlər. Ancaq buna baxmayaraq yenə də çox acınacaqlı vəziyyətdə hesab eləmirəm bizim vəziyyətimizi. Çünki ən azından müəyyən gənclər var, müəyyən gənclər çalışır və bu gənclər Azərbaycan siyasi cəmiyyəti üçün, vətəndaş cəmiyyəti üçün və bu kimi şeylər üçün Azərbaycan cəmiyyətinə müəyyən xeyirlər veriblər, müəyyən töhfələr veriblər və ölkəmizin demokratikləşməsi, ölkənin insanların daha yaxşı yaşaması üçün, daha yaxşı fəaliyyət göstərməsi üçün istər QHT-lərin, istər digər insanların, gənclərin və başqa tərəflərin. Burada bu insanlar, bu gənclər çox çalışır. Yəni, bu, ən azı biz bu şeyləri dana bilməliyik, bu şeyləri qeyd etməliyik həmişə ki, nə qədər sıxmalar olsa da, nə qədər müəyyən proseslər getsə də ölkədə, ancaq Azərbaycan gəncliyi yenə də özünü saxlaya bilir və mübarizə ruhunu itirmir. Müəyyən qədər qorxular, müəyyən qədər represiyalar olmasına baxmayaraq. Bu isə təbii ki, sevindirici haldır ki, yəni gəncliyin ruhu ölmür və bu gənclik istənilən halda cəmiyyətə və insanlara, Azərbaycan xalqına xeyir verir və töhfə verməyə davam edəcəkdir. Amma bəy, necə hesab edirsiniz? Bax, müəyyən mənada qeyd elədiniz ki, dövlət tərəfindən müəyyən adımlar atılır, belə falan. Yəni, biraz indi o sualı biraz da gələcək, mən yenə verəcəm. Amma ilk öncə biraz belə fikrinizi almaq çox maraqlı olardı. Siyasi partiyalarda gənclərə, belə deyim də, bizim ümumi cəmiyyətdən fərqli olaraq gənclərə belə deyək, yaşlı işıq varmı? Gənclər istədiyi siyasi partiyalar çərçivəsində fəaliyyəti göstərə bilirlərmi? İstədiyi strukturlarda, söhbət təbii ki, biraz rəhbər strukturlara yaxın, yəni fəaliyyət göstərə bilirlərmi və bu yolda xüsusi partiyalarda da mı onlara qarşı hər hansı bir sıxışdırılma, hər hansı bir qruplaşma varmı? Yoxsa orada gənclərin önü açıqdır və istədikləri kimi sözlərini deyə bilər və fəaliyyət göstərə bilirlər? Belə deyək də, ümumiyyətlə, təəssüflər olsun ki, Azərbaycanda bu partiya məsələləri bir qədər qəlizdir. Yəni, partiyaların fəaliyyət məsələləri. Çünki burada artıq yenə də, məsələn, hökumət tərəfindən müəyyən bürokratik əngəllərin qoyulması, müəyyən çıxışların olmaması, müəyyən resursların azlığından dolayı ümumiyyətlə nəinki gənclərin, eləcə də orta yaşlarında, yəni partiyalarda təmsil olunmağı bir qədər çətindir. Yəni burada fəaliyyət göstərmək bir qədər çətindir. Çünki məsələn, bəzi partiyalar, yəni müxalif partiyaların əksəriyyəti demək olar ki, dövlət tərəfindən maliyyələşmir. Burada maliyyə məsələləri çox önəmli rol oynayır. Daha sonra resurs məsələləri çox önəmli rol oynayır. Ofis məsələsi və daha sonra gənclərin buradakı fəaliyyəti və bu resurs qıtlığından o qədər də yaxşı vəziyyətdə deyil fikrimcə, yəni partiyalardakı vəziyyət, eləcə də gənclərin oradakı rolu. Ancaq buna baxmayaraq yenə də bu partiyalarda gənclər müəyyən qədər böyük faiz olaraq təmsil olunurlar və müəyyən, məsələn, demək olar ki, bütün partiyalarımızın gənclər təşkilatları var və bu gənclər təşkilatlarda müəyyən tədbirlər həyata keçirməyə çalışırlar, müəyyən işlərdə çalışmağa çalışırlar və müəyyən bir töhfə verməyə çalışırlar. Yenə də çox yaxşı olmasa da vəziyyət partiyalarda və onların gənclər təşkilatlarında müəyyən çox əngəllər olsa da... Gənclər təşkilatının sədrindən başqa partiyada başqa bir funksiyanız, bir rolunuz varmı? Partiyada mən gənclər təşkilatı sədri kimiyəm və vəzifəm olduğuna dolayı bu yöndə çalışıram. Ancaq müəyyən məsələn, digər məsələlərdə, müəyyən tədbirlərdə... Səmmi olaraq elə olubmu ki, partiyada hansısa başqa bir statusda təmsil oluna bilərdiniz, amma orada... Müəyyən bir əngəllər olsun. Müəyyən bir əngəllər olsun və yaxud maneçilik olsun, belə deyim də. Xeyr, mən partiyada əvvəlcə təmsil olduğum rayonun üzvüydüm və daha sonra digər bundan öncəki gənclər təşkilatı sədrinin müddəti bitdiyindən və öz namizədliyimi irəli sürmüşdüm və ondan sonra da mən demokratik şəkildə seçkilər olmuşdu, 4 rəqibim var idi məsələn, orada da normal seçki əsasında, yəni çıxışa uyğun olaraq seçilmişdim və hələ ki, müddətim davam edir. Yəni, başqa bir statusa hansısa bir iddiam hələ ki, olmuyub. Ancaq inanmıram ki, müəyyən bir iddiada olduqda hansısa bir əngəllər yaşayayım. Bəlkə gənclərin ümumi olaraq rolu partiyada müəyyən qədər təmsil olunuruq. Ancaq daha çox bildiyiniz kimi bütün partiyalarda, əsas strukturlarda daha çox biraz yaş ortalaması daha yüksəkdir. Yəni, bu kimi sadəcə olaraq yaş məsələləri, yəni yaşın düşüb-düşməmə məsələləri ola bilər. Ancaq belə hər hansı bir hələ ki problem yaşamamışam. Digər partiyalarda isə bir qədər artıq onu tam içində olmursan deyə, tam dəqiqliyinə deyə bilməzsən, bilmir insan. Amal bəy, sonuncu sualımı verirəm əslində.
və biraz əvvələ qayıtmaq istəyirəm verilişimizin əvvəlində. Verilişin əvvəlində sosiallaşma prosesindən və gənclərin burada iştirakı və bu prosesdə mal olan səbəbləri qeyd elədiniz və səbəblərdən birini də göstərdiniz ki, yəni dövlətdə, ölkədə olan qanunlar, eyni zamanda aparılan islahatlar bu və ya digər formada bu prosesə təsir eləyir. Ümumiyyətlə, dövlətin daxili funksiyalarından biri əsasən, belə deyim də, ayrı-ayrı sosial qruplara, ayrı-ayrı toplumlara yönəlik atılan addımlar dövlətin müəyyənləşdirdiyi sosial siyasətdir, tutalım. Əlillərlə bağlı, müəllimlərlə bağlı, səhiyyə işçilərlə bağlı, təqaüd və s. və ilə axır. Bu kontekstdən siz ümumiyyətlə istəyərdim ki, fikrinizi öyrənim. Yəni, ümumiyyətlə, gənclərə yönəlik dövlət siyasətini necə qiymətləndirir? Söhbət Azərbaycan ölkəsindən gedir və bizim ölkədən gedir. Bugün Azərbaycanda bizim hökumətimizin gənclərə yönəlik siyasəti necə qiymətləndirirsiniz? Belə deyək də, məsələn, Azərbaycan bölgələrində, demək olar, hər bölgə gənclər evi fəaliyyət göstərir. Və da, hər rayonda səfirlənməsi var. Demək olar ki, yəni, hər rayonda gənclər evi fəaliyyət göstərir. Bakının özündə müəyyən gənclər evləri fəaliyyət göstərir, müəyyən QHT-lər, müəyyən, məsələn, gənclər fondu quruldu və o müəyyən qrantlar ayrılır, dövlətin müəyyən proqramları olur, xaricdə təhsillə bağlı, məsələn, son strategiya ilə bağlı. Yəni, gördüyümüz kimi, bu son dönəmlərdə yəni, dövlətin bir çox proqramları var bundan bağlı. Gənclər evi, gənclər evləri və yaxud QHT-lər və s. şeylər. Ancaq bunlar praktikada nə dərəcədə özünü göstərir, yəni məsələ budur. Yəni, müəyyən qədər dövlətin, hökumətin burada addımları çox da, yəni, çox deyil əslində gənclər üçün. Yəni, çox şərait yaradılmır, müəyyən əngəllər, müəyyən qısıtlamalar olur. Ancaq, ümumi olaraq, məsələn, gördüyümüz kimi ölkədə müəyyən strukturlar var, ancaq bunlar demək olar, çox zəif şəkildə işləyir və müəyyən kəsmə xidmət göstərir, belə deyək. Müəyyən bölgələrdə olan gənclər evindən misal olaraq götürsək, oradakı gənclər evləri nə dərəcədə effektiv işləyir? Sual budur, məsələn. Effektiv işləyirmi? Orada nə qədər insana çata bilirlər onlar? Yəni, demək istəyirsiniz ki, müəyyən şəraitlər var, müəyyən şey var, amma gənclər onların yararlana bilmir. Bu yararlanmamağın səbəbi nədir? Gənclər, yəni, məsələ orada gənclərin yararlana bilməməsi deyil də, gənclərin o şəraitin yaradılmamasıdır. Yəni, formal olaraq müəyyən şeylər var, amma həmin o şeylər formallıqda da qalmaqda davam edir. Yəni, bu məsələ var ki, o gənclər evinin qapısı əsasən kilitli olur və oradan heç kəs istifadə eləmir, yoxsa? İstifadə olunsa da, deyim ki, müəyyən kəsimlərə, müəyyən insanlara xidmət edir. Yəni, müəyyən digəri hər kəs ondan yararlana bilmir. Və burada da bu problem əsasən gənclərdə deyil, həmin gənclər evində və bunun hökumətdədir ki, nə mənada ki, bu gənclər evin strukt ola bilsin, burada taktiki, texniki səhvlərdir. Burada pragmatik yanaşmamaqdır və bu insanların yəni həmin texnikalardan, həmin olan resurslardan düzgün istifadə etməməsidir. Yəni bu resurslardan da düzgün istifadə olunmayanda artıq gənclər bundan yararlana bilmir. Yəni formal olaraq bir çox şeylər var ölkədə, ancaq həmin şeylər nə dərəcədə gənclərə xeyir verir, nə dərəcədə gənclər üçün işləyir, nə dərəcədə gənclər üçün çalışır. Nə qədər töhfə verir. Məsələ budur və bu şeyləri dəyərləndirərkən demək olar ki, bunlar təəssüflər olsun ki, effektiv deyil və gənclərimiz bundan yararlana bilmir. Amal bəy, çox təşəkkür edirəm verilişimizə gəldiyinizə görə, dəvətinizi qəbul edin. Təşəkkür edirəm, dəyərli fikirlərinizi bölüşdünüz. Hörmətli tamaşaçılar, bugünkü verilişimiz sona çatır. Bir daha xatırladım ki, bugünkü verilişimizin qonağı Vətəndaş Həmrəyliyi Partiyasının Gənclər Təşkilatının sədri Amal Ataydı. Deməli, biz sizinlə gənclərin sosiallaşması prosesi və ölkədə vəziyyətlə barədə müzakirə apardıq. Sağ olun, növbəti verilişimizdə görüşənə qədər.